2019-2020-ci illərdə və cari ilin ilk rübündə Şirvan şəhərindəki reabilitasiya mərkəzi də daxil olmaqla 12 reabilitasiya və sosial xidmət müəssisəsi əsaslı təmir və yenidən qurmadan sonra müasir avadanlıqlarla təchiz edilmiş şəkildə istifadəyə verilib. Postmüharibə dövründə həmin reabilitasiya müəssisələrində 1300 qaziyə reabilitasiya və sosial psixoloji xidmətlər göstərilib və bu sahədə işlər davam edir. Bizim 12-də 12, 12 reabilitasiya müəssisəsi müasir tələblərə uyğun təmir olunub və müvafiq avadanlıqlarla təchiz olunublar. Hal-hazırda onlar tərəfindən bu xidmət göstərilir və bu iş bizim həkim reabilitoloqlar, psixoloqlar və eyni zamanda loqopedlər tərəfindən həyata keçirilir. Tibbi sosial ekspertiza sahəsində 5-dən artıq bizim ə, ə, ə qazilərimizə müxtəlif, yəni 1-ci, 2-ci, 3-cü dərəcəli əlliliklər təyin edilib. Hal-hazırda bu istiqamətdə müraciətlər yenə də baxılır və iş davam etdirilir. Eyni zamanda 17 hərbiçi yüksək texnologiyalı müasir protezlə, əlavə olaraq 650 müharibə əlili, 4460 reabilitasiya vasitəsi, o cümlədən 71 qazi mühərrikli təkərli oturacaqla təmin edilib. XIX dövrü ki, növbətən müharibəsinin nəticəsində yaralanmış qazilərimiz, şəhid ailə üzvləri, eləcə də qazilərin yaxın qohumları, birinci dərəcəli qohumları burada sosial psixoloqi, maliyyə üsullarından istifadə etmişlər. Həmin dövr ərzində məscəmizdə 90-a yaxın qazimizə sosial psixoloji dəstək təng yararlanmışdır. Onlar üçün 380 E, seans görü e, aparılmışdır. Eləcə də e, 22 nəfər e, ailə üzvlərinə də e, yardım göstərilmişdir. Cervan reabilitasiya mərkəzində fərdi şəkildə psixoloq seanslar və əmək terapiyası üzrə seanslar aparılır. Eyni zamanda COVID-19 pandemiyasının azalması ilə azalması sayəsində hazırda psixoloji təlimlər qrup şəklində aparılır və bugünkü təlim müharibədən yaranmış psixoloji problemlər nəticəsində psixoloji yardıma ehtiyacı olan şəxslər üçün aparılır. Müəssisədə yeni müasir tibbi reabilitasiya avadanlıqlarından istifadə olunmaqla və səmərəli fizioterapevtik üsullar, həmçinin müalicəvi bədən tərbiyəsi və digər prosedurlar tətbiq edilməklə reabilitasiya xidmətləri göstərilir. Daha 12 hərbiçinin müasir protezlə təmin olunması üçün müvafiq ölçülər götürülüb, yuxarı ətrafı amputasiya olunmuş qəzilərimizin də yüksək texnologiyalı protezlərlə təminatı üçün işlərə başlanılıb. 3 ildə öştəli iştirakçısıyam və e, 2-ci Qarabağ müharibəsində Füzuli istiqamətində e, sağ evindek Baldır nahiyəsindən pillə yara salmışam. Qubadlıda e, belə deyək, Noyabr ayında kürək və qol nahiyəminə qəlbə yara salmışam. Nəhayət ki, zəfər qələbə əldə etdikdən sonra ordudan təxdis olmuşam və hal-hazırda Şirvan reabilitasiya mərkəzində müalicələr alıram. Yüksək keyfiyyətli e, belə deyək quruqlarla bizi müalicə eləyirlər. Vətən müharibəsində Xocavənd istiqamətində gedən döyüşlərdə e, qəlbə yaralar almışam. E, müxtəlif yerlərdən qəlbə yaralar almışam. Onurğa sümümdən, çanaq sümümdən, bir də ki, ayaqlarda çox sayda qəlbə yaralar almışam. E, burada müalicəm davam edir. Müalicəm də çox e, yaxşı bir şəkildə gedir. Burada ilçə növbədə həkimlərə böyük minnətdarlığımı bildirirəm ki, tədricə, yəni əvvəlki sağlamlığıma qovuşuram. Qeyd edək ki, açılan bu müəssəslər qazilərimizin keyfiyyətli reabilitasiya xidmətləri ilə təminatında xüsusi əhəmiyyət kəsb edir. Aynur Zahid, Vəhab İmamzadə, Lider TV.